Azərbaycanda əlilliyi olan insanların məsələləri ilə məşğul olan qurumlardan biri də Gözdən Əlillər Cəmiyyətidir. 1931-ci ildən fəaliyyət göstərən cəmiyyətin hazırda 25 min üzvü, 27 regional bürosu var. Təşkilatı ziyarətimiz zamanı sədr müavini Reyhan Cəfərova ilə Gözdən Əlillər üçün hazırlanan bədii ədəbiyyat danışan kitab layihəsinin ərsəyə gəlməsi barədə maraqlı söhbət etdik. Cəmiyyətimizin nəzdində Braille Nəşirləri İnformasiya Resurs Mərkəzi fəaliyyət göstərir. Və layihələr çərçivəsində Heydər Əliyev Fondunun dəstəyi ilə dövlət qurumlarının əməkdaşlıq nəticəsində biz Danışan Kitabxana yaratmışdıq. Danışan Kitabxana bizdə artıq 90-cı ildən fəaliyyət göstərir və bu Danışan Kitabxana yaradılandan sonra layihə çərçivəsində sözsüz ki, yaradılmışdır. Layihə çərçivəsində artıq 25 ildir ki, biz səsli kitablar hazırlayırıq. Və Heydər Əliyev Fondunun layihəsi və Rabitə Nazirliyi ilə birgə layihəsi çərçivəsində 1541 Danışan Kitabxana layihəsi hazırlanmışdı. Elə həmin layihədə də bizim təqdim etdiyimiz, hazırladığımız, bizim Braille Nəşirləri İnformasiya Resurs Mərkəzi tərəfindən hazırlanmış səsli kitablar qoyulub, 1541-i yığmaqla sadəcə olaraq istənilən görmə imkanı məhdud şəxs, istənilən kitabları həmin o bizim tərəfimizdən hazırlanmış kitabları dinləyə bilir, istədiyi zaman saxlaya bilir, saxladığı yerdən davam etdirmə bu imkanlar vardır. Və bu layihə çox gözəl qarşılanmışdı bizim gözdən əllərimiz tərəfindən də və bu kitabları dinləyən şəxslər də çoxdur. Ancaq bu kitablara əsasən bu yaşlı kateqoriya, yaş kateqoriyası daha üstünlük verir. Çünki gənclərimiz artıq bu kitabları internet vasitəsilə dinləyə bilirlər. Çünki bu səsli proqramların olması bu cür kitabların dinlənməsini demək olar ki, çox asanlaşdırmışdır audio kitabların dinlənməsini. Onlar istənilən kitabxanaya daxil olaraq bizim gənc nəslimiz. Kitabın da içində isə bu da deyim ki, bu tamamilə yeni bir üsuldur. Bunu hətta beynəlxalq təcrübədə də bu qədər formatın bir yerdə cəmləşdiyi kitab yoxdur. Bu sadəcə olaraq bizim özümüzün da gözdən əllərlə bir yerdə məsləhətli, biz bir layihəni icra edəcəyimiz vaxtı görmə imkanları məhdud şəxsləri müxtəlif yaş kateqoriyalarında onlarla yığırıq, söhbətlər aparırıq və onların marağını, maraq dairəsini, onların daha çox ehtiyac duyduğu biz formatı önə çəkirik. Və burada fikir verirsinizsə, zəif görənlər üçün iri şriftlə yazılıb, üstündə isə tam görməyən şəxslər üçün Braille şrifti ilə işlənmişdir.
Və bu kitabda biz həm də şəkilləri vermişik. Qabarıq şəkillərlə bunu çap edirik. Çünki qabarıq şəkillərlə görməyən, tamamilə görmə imkanından məhrum olan şəxs və ya zəif görən, çox zəif görən şəxs o şəkilə toxunduqca tamamilə həmin təsvirin öz beynində öz təxəyyülündə canlandıra bilir. Bəli. Və bundan da başqa, çünki bu şəkillərin də verilməsi, bu da yeni bir sahədir. Məktəblərdə hələ bu öyrədilmədiyinə görə biz bununla bərabər bunun təsvirini də veririk. Şəkildə nə təsvir olunub, onu Braille-la veririk. Həm də zəif görənlər üçün şriftlə veririk bunu ki, onlar oxuyaraq təsəvvür etsinlər ki, burada hansı şəkillər, şəkildə necədir, insan haqqında təsəvvür olsun, təbiət hadisələri haqqında təsəvvür olsun. Bizdə bu istiqamətdə layihələrimiz olduqca çoxdur. Elə QT Şurası tərəfindən də maliyyələşmiş layihələrdə bu təsvirləri biz vermişik. Orada həm təbiət təsvirlərini, tutam ki, aydır, günəşdir, ağacdır, hündür ağacdır, bunu axı əllə toxuna bilmir görmə imkanı məhdud şəxs və bu şəkillərin bu cür qabarıq verilməsi onlarda bu təxəyyüllərində canlandırılmasına çox böyük dəstək olur. Düzdür, biz bu layihələrlə işləyirik və bizim bu Braille nəşrləri informasiya resurs mərkəzimizdə bizim 15 nəfərə yaxın gözdən 50 şəxs çalışır və onlar bu kitabların hazırlanmasında şəxsən istər səsli kitabların, istər bu qabarıq şəkillərlə, iri şriftlə, Braille şrifti ilə bizim görmə imkanları məhdud mütəxəssislərimiz var. Artıq 25 ilə yaxın stajımız var. Biz bu Braille nəşrləri informasiya resurs mərkəzinin danışan kitabxanasını müxtəlif müasir poliqrafiya avadanlıqları ilə təchiz etmişik ki, bu cür şəkillərin hazırlanması, bu qabarıq şəkillərin vurulması, bu nəşrlərin hazırlanması yalnız bizdə mümkündür. Və düzdür, bizə çox müraciət eləyirlər. Bir çox təşkilatlar olur ki, gənclər olur əsasən elə görüşümüz bu gündə olur ki, bunlar müraciət edirlər ki, biz istəyirik ki, bu sahədə layihələr icra edək. Bu belə müraciətlər olanda sözsüz ki, bu sevindiricidir. Əgər təşkilatlar, gənclər bu istiqamətdə fəaliyyət göstərmək istəyirlər və biz onlarla birgə, onlar gəlirlər bizimlə birgə, biz onlara təqdim edirik, yığırıq bizim əlillərimizi, onlarla yenə bir debatlar keçiririk, diskussiya aparırıq, hansı sahədə nə fəaliyyət görülsə, bunların sosial problemlərinin həllinə həqiqətən kömək ola bilər. Thank you.